Dekabrın 9-u saat 21 radələrində Masallıda iki gəncin ölümü ilə nəticələnən ağır yol qəzası ilə bağlı bəzi məqamlar üzə çıxıb. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz Info İstinadən xəbər verir ki, avtomobilin vuraraq öldürdüyü 20 yaşlı İslam Əliyev və 17 yaşlı İsa Cavadov hadisə vaxtı yolun kənarındakı mağazadan çıxırmışlar. Belə ki, İslam işlədiyi marketdən çıxaraq tanışı İsa ilə birgə yolu keçərkən Türkoba kənd sakini Qorxma Hüseynov İdarə etdiyi Toyota Corolla markalı avtomobillə onları vurub. Nəticədə hər iki gənc hadisə yerindəcə ölüblər. Bildirilir ki, qəzada həyatını itirən İslam Əliyev həm də gənc şair olub. Onun şeirləri bir neçə dəfə mətbuatda dərc edilib. Hadisədən sonra ətraf kəndlərin sakinləri Lənkəran Boradigan Masallı yolunun bu ərazidən keçən hissəsində sürət həddi ilə bağlı problemlərin olduğunu və tez-tez qəzaların baş verdiyini deyiblər. Sakinlər əraziyə radar quraşdırılmasının vacibliyini vurğulayıblar.